Hər gün yüzlərlə xarici vətəndaşların keçdikləri Bakı-Qazax-Gürcüstan magistral yolunun Qazax və Akstafa rayonları ərazisində yazın gəlişi ilə əlaqədar olaraq abadlıq işləri aparılır. Əraziyə minlərlə tingilər və qızılgül ağacları əkilir. Bu barədə televiziyamıza Akstafa rayon 9 saylı yol yaşıllaşdırma məhdud məsuliyyət cəmiyyətinin rəis mavini Elşan Bayramov məlumat verib. Elşan Bayramovun sözlərinə görə bu il ərzində yol kənarlarına 7000 şam ağacı olmaqla 12000 ədəd ting, 500 ədədə yaxın isə qızılgül ağacları əkilib. Əkilmiş ağacların qurumaması məqsədi ilə mütəmadi olaraq cəmiyyətin əməkdaşları tərəfindən tinklərə aqrotexniki qulluq edilir. Bundan əlavə yol kənarında olan ağaclar budanır və ağacların ətrafında olan kölköslar təmizlənir. Gülü Əliquliyeva, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.